Siyasətin içində olan, siyasətdən kənar olan insanlara öz təşəbbüsümü bildirirəm. Yəni, bu gün darısqallıqdır, bu mənim üçün problem yaratmıyor, mənim üçün əlbəri fəxirdir ki, bütün Azərbaycan xalqı görür ki, bu gün Mehman Hüseynov və mənim kimi insanlar bu ölkədə hansı şəraitdə mübarizə aparırıq. Yəni, bu mənim evimdir, hamı bunu görsün ki, burada mən yaşayıram, ata ocağımdır və düşünürəm ki, burada mətbuat konferansı keçməyə çətinlik də olsa, bu mənim üçün şərəfdir və bunun, yəni sözlərlə başlasamaq belə çətin olacaq. Düşünürəm ki, mətbuat konferansı artıq başlamaq olar. İlk öncə ondan başlamaq istəyirəm ki, bu müddət ərzində, bu iki il müddət ərzində mən həbsxanada olarkən mübarizəmi həbsxanada davam elətdirdim və bu mübarizə mənim üçün çox baha başa gəlib. Niyə? Çünki bu illər ərzində mən ən əsası öz anamı itirdim, çox şübhəli məqamlar altında. Bu müddətlər ərzində mənim ailəm, belə deyək ki, dağılıb, atam bir yerə, qardaşlarım birini bilirsiniz ki, Emin Hüseynov xaricdədir, biri hərbidə idi, Naxçıvanda anamı itirmişəm və bu itkilərə baxmayaraq mən çalışırdım ki, ayaq üstə durum, insanlara, Azərbaycan xalqına göstərdim ki, mən möhkəməm və mübarizəni davam elətdim. İndiki dövrdə mən hal-hazırda həbsdən azad olmuşam. Bütün hadisələrdən deməli xəbəriniz var, nələr olub. İlk öncə mənim bugün azadlıqda olmağımın səbəbləri və səbəbkarlarına mən böyük təşəkkürü bildirmək istəyirəm. Bu ilk növbədə Azərbaycan xalqıdır. Azərbaycan xalqı bu mən çətin vəziyyətdə olanda həbsxanada arzuluq eləyəndə, mübarizəmi aparanda onlar mənim yanımda olublar. Azərbaycan xalqından əlavə olaraq, deməli, Avropa parlamentinin üzvləri, deputatları, Amerika senatları, beynəlxalq təşkilatlar, Amnesty International və s. və s. Avropa Şurası beynəlxalq qurumlar, yerli qurumlar, yerli təşkilatlar eyni anda mən deməli Bakı İstintaq Təhsilxanasında azlıq keçirərkən mənimlə birgə həbsxanalar həyatını yaşayan digər siyasi məhbuslar İlkin, Rüstəmzadə, Bayram, Məmmədov, Qiyas İbrahimov və digər dostlarım mənlə bir yerdə azlıq aksiyası keçirirdilər. Başqa, deməli, Musavat Partiyasının gələr yaxında mənim dostlarım, jurnalist dostlarım, əqdə dostlarım, onlar da mənə dəstək olublar, açdıq aksiyanı qoşdurulublar. Və əlbəttə ki, buradan siyasətçilərə, siyasi partiyalara, Milli Şura öz təşəkkür bildirirəm ki, mitinq təşkil eləyiblər və həmin mitinqlər bildiyiniz kimi minlərlə belə deyək də, o həmin mitinqdə siyasətdən uzaq adamlar da var idi və bu çox qürur verici idi ki, bu prosesə biz gözləmədiyimiz adamlar da qoşulur. O həmin mitinq təşkilatçılara dəstək verən Musavat Partiyasına, Real Partiyasına təşəkkür edirəm və ən böyük təşəkkür əlbəttə ki, Azərbaycan xalqına və jurnalistlərə ki, hansı ki, çətin durumda baxmayaraq da Azərbaycanda söz azaldığı, mətbuat azaldığı biraz çətin durumdadır. Demək olar ki, bütün azad mətbuat qalmayıb Azərbaycanda və qalan 2-3 müstəqil düzünü deyən, düzünü çəkib yayan jurnalistlərin
mən belə deyək də həbsxanada çətinlikdə olanda onların qədrini mən bildim ki, yəni 200 nəfər də qalsa yaxşı ki, o durumda yəni həmin insanlar var. 2 il müddətində mən həbsxanada nələr olub o barədə danışmaq istəmirəm. Əsas məsələ odur ki, bu 2 il müddətində mən öz anamı itirmişəm və düşünürəm ki, anamın itkisi mənim və qardaşımın hacılı olan qardaşımın qisasını almaq üçün bunu ediblər. Necə ki, mənim iş yoldaşım, mənim rəhbər etdiyim Departamental Azalı və Təhlükəsli İnstitutunun əvvəlki direktor Rasim Əliyevin şübhəli ölümü və bunlar hamısı əslində mən düşünürüm ki, anamı itirəndən sonra həbsxanada bir az vəziyyət başqa cürdür. Mən düşünürdüm ki, artıq mən çökəcəm və amma gözləntilərim mənə doğrultmadı. Mən gördüm ki, mən çox güclüyəm və öz mübarizəmi davam elətdirdim həbsxanada, möhkəm ayaqda durdum və belə deyək, bu çətinlik ola-ola, baxmayaraq ki, mən anamı itirmişəm, həbs müddətimin, qeyri-qanuni həbs olunduğum müddətinin sona çatmasına 2 ay qalmış Azərbaycan hökuməti mənə təzə bir sürpriz hazırlayıb və mənə qarşı yeni provokasiya, yeni cinayət işi qaldırıb. O barədə deyəcəm, nələr baş verib bu son 2 ay ərzində. Jurnalistlərin suallarına cavablandıracaq. Mən əsas olaraq bildirim ki, deməli, həbsdən çıxan günü, 2 mart, evə qayıdarkən, bəli, jurnalistlər burada mənə 3-4 saat gözləyib, onu mən dəyərləndirməliyəm mütləq. Amma jurnalistlər də mənə başa düşməlidir ki, mən 2 ay ərzində insanlar, adi vətəndaşlar, jurnalistlər, beynəlxalq təşkilatlar öz gücünü çöldə göstərərkən, həmin o gücü, həmin o təzyiqi mən içərdə 2 qatını mənə, deməli, Azərbaycan hökumət tərəfindən o zərbələr oldu və mən o zərbələri dözməliyim. Çünki mənim mətbuata, azad mətbuata çıxışım yox idi, internetə çıxışım yox idi, Azərbaycan telekanalları bilirsiniz ki, düzgün informasiyalar vermir və telefon çətinliklərim var idi. Bunların hamısı kriteriyalar, bunların hamısı çox ciddi, belə deyək də, bunlar həbsxana üçün vacib kriteriyaların biridir. Mən evlə danışamırdım, mən rahat telefona çıxıb qardaşımla danışamırdım, düzgün məlumat alamırdım və mən bilmirdim ki, çöldə nə baş verir. Ona görə mən 2 mart azaldan çıxanda bəzi jurnalistlərə dedim ki, mənə vaxt verməlisiniz ki, 2 gün ərzində mən araşdırım, görüm sosial şəbəkələrdə mənim haqqımda nə yazıblar. Sosial şəbəkələrdə mənim haqqımda hansı şəbbəhtən kampaniyalar olur, mənim ağzımdan hansı informasiyalar yayıblar. Mənə, deməli, ictimai adamlardan, kimlərdən dəstək olub, onları araşdırmalıyım ki, mən başa düşün ki, indiki durum nə yerdədir və ondan sonra öz qərarımı getdi. Və bu 2 gün ərzində mən araşdırmalarımı davam edəcəm.